Salam gözəl xanımlar, mən bugün sizə Faberlic'dən olan bu tonal kremimizi təqdim edirəm. Şotkamız da oradandır, tonal şotkasıdır. Məni tanıyanlar bilir ki, mən üzümə tonal vurmağı sevmirəm. Çox ağırlıq hiss edirəm, onda elə biləm üzümdə bir ağır bir yük var. Amma bu tonalımız çox yüngül, bir damcı vursan bəs çox yüngül teksturası var. Üzdə çox gözəl yüngül qalır. Üzü tonunu bərabərləşdirir. Bu da ağ hissəsi də var. Bundan istifadə edə bilərsiniz bu yerdə. Baxın. Necə gözəl örtücülüyü var. Bir qırnıq vurursan bəs eləyir. Bir damcı. Baxın. Üzü ağardı. Belə gözəl. Yəni mən tonal kremi istifadə eləməyi xoşlamırdım, amma bunu görəndən sonra əlbəttə ki vuraram, xoşlayaram. Buyurun xanımlar. Çox münasib də qiymətədir. Kanalımızın kodu da 6453'dür. Buyurun. Fırçamız da oradandır. Çox gözəldir. Buyurun siz də sifariş edin, əldə edin.